Çox təəssüf ki, bəli, sülh danışıqları yenidən dalana dirənmiş kimi görünür. Amma əlbəttə ki, çıxış yolu var. İlham Əliyevin Ermənistanın konstitusiyası dəyişməlidir tələbi ilk baxışda, belə deyək, tamamilə qəbul ediləndir, normaldır, məntiqlidir. Həqiqətən də Ermənistan konstitusiyasında Qarabağa iddialar var. Və bir halda ki, Ermənistan rəhbərliyi Azərbaycanın ərazi bütövlüyünü qeyd şərtsiz keçmiş Qarabağ ərazilərlə daxil olmaqla tanıyır, bunu hər fürsətdə deyir Paşinyan, o zaman konstitusiyadan da bu çıxarılmalıdır. Burada başqa bir fikir ola bilməz və həqiqətən də Ermənistan heç bir səviyyədə Azərbaycana artıq ərazi iddiası irəli sürməməlidir. Amma bu məsələnin formal tərəfidir. Faktiki tərəfi nədən ibarətdir? Faktiki tərəfi ondan ibarətdir ki, bu tələbi bizdən qabaq erməni cəmiyyətinin qarşısında Paşinyan qaldırır. Ermənistan konstitusiyası dəyişməlidir. Mən sizə təklif edirəm, oturun, kimi maraqlandırırsa, internetdə araşdırma versin. Deməli, bu barədə Paşinyan bizdən qabaq danışıb. Azərbaycan rəsmilərindən qabaq Paşinyan danışıb ki, Ermənistan konstitusiyası dəyişməlidir. Ermənistanın konstitusiyasında Qarabağ münaqişəsinin axıra qədər sonlanmasına mani olan müddialar çıxarılmalıdır. O cümlədən Ermənistanın gerbi də dəyişməlidir. Çünki orada da Türkiyəyə ərazi iddiası var. Ağrı dağının şəkli var həmin gerbdə. Deməli, Ermənistanın bugünkü rəhbərliyi onsuz da bunu istəyir. Bunu istəyir, bunu açıq deyiblər, mövqələri var ortalıqda. Amma bugün elə vəziyyət yaranıb ki, Rusiyanın sayəsində artıq Paşinyanın buna gücü çatmaya bilər. Və indi Paşinyan durub imtina edir ki, yox, biz bunu Azərbaycanın tələbi ilə eləməyəcəyik. O xoş günündən deyil. Artıq onu içəridə o qədər şantaj edib Azərbaycanın, deməli, tələbi ilə sən hər şeyi eləyirsən, Ermənistanın, onların təbirincə də şantaj eləyir Əli Paşinyan ki, qürurunu atdın yerə, Azərbaycan nə diktə eləyir, hamısıyla razılaşırsan, bilirsiniz, yəqin ki, bu yaxınlarda hər kəsin xəbəri oldu. Paşinyanın ad günündə onu türkcə hər yerdə təbrik eləyirdilər, onun abonentləri, səhv eləmirəmsə Paşa bəy yazmışlar hər yerə, deməli ki, onun haqqında, deməli, onun ad gününü təbrik eləyirdilər. Yəni, işarə eləyirlər onu Azərbaycanın, türklərin agenti kimi şantaj eləyirlər onu. Və bu işlər təsir göstərir, çünki Rusiyanın böyük imkanları var, Ermənistan cəmiyyətində xəstələnmiş böyük bir təbəqə var, o millətçiliklə xəstələnmiş, revanşizmlə xəstələnmiş böyük bir təbəqə var və onların bu illər ərzində apardığı kampaniyalar Paşinyanı çox zəiflədib, Paşinyanın son araşdırmalara görə reytingi 17%-ə qədər düşüb. Yəni, əvvəlki qüvvətli Paşinyan yoxdur ki, istədiyini erməni cəmiyyətində qəbul etdirsin. Ona görə də, xüsusilə də bu Qalstinyanın da keşişin qoşulmağından sonra, ümumiyyətlə bir keşişdən söhbət getmir, biləsiniz ki, erməni kilsəsinin Rusiya yönlü müxalifətə qoşulmasından sonra orada qüvvələr nisbəti xeyli Paşinyanın əleyhinə dəyişib. Hələ də onu yıxa bilmirlər və yəqin ki, yıxa bilməyəcəklər. Amma artıq Paşinyanın ciddi, güclü müxalifəti var. Və üstəlik, əhalinin xeyli hissəsi müxalifətin tərəfdarı olmasa da, Paşinyanı da artıq müdafiə eləmir. Deməli, burada hansı təhlükə yaranır? O təhlükə yaranır ki, indi Paşinyan Azərbaycanın tələbi ilə o konstitusiya dəyişikliyinə getsə, uduza bilər. O bizim üçün daha pis deyilmi? Daha pis olar da, gedir referenduma və oradan keçirdə bilmir. Sonra nə olacaq? Biz labid müharibəyə mi gedək? Ona görə də burada diplomatiya işləməlidir. Diplomatiya ilə belə şeylərdən ötürür də. Bəli, biz haqlıyıq Ermənistan konstitusiyasında Azərbaycana qarşı ərazi iddialarından imtina eləməlidir. Amma bu elə şəkildə ifadə edilməməlidir ki, Paşinyanın Rusiya pərəst rəqibləri onu hörmətdən salmaq üçün, onu devirmək üçün istifadə eləyə bilsinlər. Deməli, biz indi əslində burada bu dar düşüncəli troll ağlı ilə bizə hücum eləyən adamlar var. Siz Paşinyanın mövqeyini müdafiə edirsiniz. Biz Azərbaycanın milli maraqlarını müdafiə edirik və Azərbaycanın milli maraqları tələb edir ki, bugün Paşinyan o erməni millətçiliyi ilə, o revanşizmlə mübarizə aparır və sülhdən yanadır. Biz onun vasitəsilə nəhayət bu savaşı bitirək. Bizə ona görə, yoxsa nə imza lazımdır bizim Paşinyan ya bir başqası? Bizim dərdimiz Azərbaycanın milli maraqlarıdır, Azərbaycanın yeni bir müharibə avanturasına girməməsidir. Və bu mənada, əlbəttə ki, biz maraqlı olmalıyıq, bəli, açıq bəyan edirəm, biz maraqlı olmalıyıq ki, Paşinyanı devirə bilməsinlər. Ona görə də bu sahada onu divara dirəmək lazım deyil. Bəs nə eləmək? Hansı hüquqi yollar var? Çoxlu variantlar tapmaq olar. Mən, məsələn, ikisini təklif eləyə bilərəm. Biri ondan ibarətdir ki, məsələn, publik açıqlamalarda yox.
Amma danışıqların gedişində bu açıq şəkildə Ermənistan tərəfinin nəzərinə çatdırılır ki, biz sülh sazişini imzalayacağıq, amma bu beynəlxalq sənəddir, dövlətlər arası sənəddir. Bu böyük bir sənəddir, bu ratifikasiya olunmalıdır. Deməli, biz sülh sazişi imzalanacaq, amma siz gələk referendum keçirdik, konstitusiyadan o müddəaları çıxarasınız və sonra da biz həmin sazişi ratifikasiyasını edəyərik. Bu bir variant, başqa bir variant. Əslində, beynəlxalq saziş imzalanırsa, o artıq o milli hüququn üstündə olur, hüquqi baxımına. Deməli, yəni Ermənistan Azərbaycanla bir beynəlxalq saziş imzalayırsa, sonra o saziş BMT-də də qeydiyyatdan keçir, hər iki parlament ratifikasiya edir, BMT-də də qeydiyyatdan keçir beynəlxalq hüquqi sənəd kimi, o sənəd Ermənistanın və Azərbaycanın milli qanunvericiliyindən üstün sayılır, hüquqi baxımına. Amma tutaq ki, təfsirə yol verməməkdən ötürü, gələcəkdə mübahisələrə yol verməməkdən ötürü o sazişin özünə daxil edilir ki, bu saziş hər iki ölkənin milli qanunvericiliyi ilə ziddiyyət təşkil edəcəyi təqdirdə bu saziş üstün qüvvəyə malikdir. Və bunu qəbul edirlər bunlar. Artıq hüquqi baxımdan, bizim davamız hüquq davasıdırsa, mən çıxış yolu deyirəm. Deməli, bu sazişin özünə açıq şəkildə yazırsan, yəni hüquq düşüncəsi ilə, məntiqlə, onsuz da bu belədir ki, bu beynəlxalq hüququdur və əgər dövlət bunu qəbul edirsə, deməli, onun milli qanunvericiliyin fövqündə olduğunu qəbul edir. Yox, əgər milli qanunvericiliyə zidd sayırsa ki, imzalamasın. İmzaladınsa, deməli, onun hüquq qüvvəsini sən tanıyırsan. Amma bir daha vurğulayıram ki, o yanlış şərhlərə imkan verməməkdən ötürü sazişin özünə yazmaq olar ki, bu sülh sazişi Azərbaycan və Ermənistanın daxili qanunvericiliyi ilə hər hansı bir ziddiyyət yaradacağı təqdirdə bu sazişin üstün qüvvəsini hər iki tərəf qəbul edir. Və bu da hüquqi məsələni bitirir. Baxın, ona görə də hesab edirəm ki, biz belə süni şəkildə elə vəziyyət yaranmamalıdır ki, güya biz dalana dirənmişik, burdan heç bir çıxış yolu yoxdur. Diplomatiya o çıxış yollarını axtarıb tapmaqdan ötürdü. Bizə lazımdır ki, bu müharibə vəziyyəti bitsin. Baxın, əziz həmvətənlər, biz bütün bu müsahibə ərzində Üçüncü dünya müharibəsi barədə neçə dəfə danışdıq. Adını belə qoysa, qoymasa, onun addım səsləri desək, yaxud indi başlayıb, başlayacaq desək, fərqi yoxdur. Qlobal bir təhlükədən söhbət gedir, çox qlobal bir təhlükədən söhbət gedir. Və bu qlobal təhlükə zamanında biz ölkəmizi yeni savaşlara qatmaqdan ötürü heç bir xarici qüvvəyə şans verməli deyilik. Heç bir fərqi yoxdur. Bu bizi yeni savaşa qoşmaq istəyən nə fərqi var mənim üçün ki, Rusiyadımı, Fransadımı, kimdir, nə dəxli var? Biz o şansı verməli deyirik. Sənin ürəyin buna görə xoş olur. Denən ki, başqa heç kim deyil, bizi yeni savaşa qoşmaq istəyən ancaq Fransadır, Macrondur, olsun. Vermə şans, vermə şans. Sən bu dövlətə rəhbərliyə edirsən, qanunu, qanunsuz, bu saat sən rəhbərliyə edirsən, imkan verməli deyirsən ki, deməli, Azərbaycan yeni bir savaşa cəlb olunsun. Və hüquqi yolları da var. Mən əminəm ki, Xarici İşlər Nazirliyində, parlamentdə kifayət qədər yaxşı ekspert hüquqşünaslar var. Onlar da çıxış yolu tapalılar. Bir variant tapıla bilər ki, sülh sazişi bu formal məsələlərə görə ləngiməsin. Və biz nəhayət Azərbaycanla Ermənistan arasında bu sülh sazişini biz imzalamalıyıq. Və nəhayət bir məsələni bu məsələdə vurğulamaq istəyirəm. Əlsən vətənlər. Onsuz da güya hansı sülh sazişi əbədi sülh vəd edir ki, güya tutaq ki, sülh sazişi imzalayıb nəzəri cəhətdən onu pozmaq olmaz. Sabahlara nəzər cəhətdən, məsələn, bizim Ermənistanla sülh sazişimiz oldu, biz daha özümüzü müdafiə haqqında fikirləşməyəcəyik, ordu qurmaq haqqında, Ermənistandan nə zamansa revanşist bir təhlükə olması haqqında düşünməyəcəyik, əlbəttə düşünəcəyik. Yəni, nəzər cəhətdən, hətta bu cür o sülh sazişini imzalayarsan, o konstitusiyada var, yoxdur, nə dəxil var. Sabah hökumət dəyişər, gələr o sülh sazişini ləğv eləyər, bir bəhanə tapar, heç belə bəhanəsiz. Rusiya necə getdi Ukraynaya hücum elədi, bəhanəsi var idi. Savaşmaq istəyən hər zaman savaşa bilər. Yəni, özümüzü biz elə aparmalı deyilik ki, güya ki, biz indi bütün təminatların hamısını alacaq ki, daha Ermənistanla aramızda savaş olmasın. Biz beynəlxalq hüquqa uyğun olaraq savaşı bitiririk. Və özümüz də məşhur aforizmdə necə deyilir? Sülh istəyirsənsə müharibəyə hazır ol. Ordumuzu güclü saxlayırıq, dövlətimizi güclü eləyirik və hər ehtimala qarşı hər zaman ayaqda oluruq. Milli birliyimizi təmin edirik, milli inkişafımızı təmin edirik və Ermənistan da baxır, görür ki, Azərbaycan get-gedə qabağa gedir. Mən heç 2020-ci ildə Azərbaycanla bacara bilməmişdim. O zaman ki, o
İqtisadiyyatı da daha pis vəziyyətdə idi. Siyasəti də tək adamdan asılı idi. Heç o mən o zaman bacarmadım. İndi Azərbaycanın ordusu müasir qərb NATO standartında, silahları hamısı NATO silahları, ölkəsinin daxilində rəqabət mühiti, iqtisadiyyatı güclü, siyasəti güclü. Niyə edə bilərəm mən ona? O zaman istər-istəməz istənilən erməni, revanşist, millətçi ağıllanmalı olacaq. Yəni, burada bu sülh sazişini sonsuzluğa qədər uzatmaq ki, o qarantiya olsun, bu qarantiya olsun, mənasız söhbətdir. Azərbaycanın ən böyük qarantiyası güclü olmaqdır. Güclü olacaqsansa, səninlə savaşa girməyəcəklər. Zəif olacaqsansa, şans verəcəksənsə düşmənə, o istənilən zaman, istənilən sazişi pozmağa hər zaman bəhanə tapmaq olar.